Salam hörmətli izləyicilər. Riyaziyyat test toplusu 1-ci hissədən situasiya məsələlərinin video izahını davam etdiririk. Bu gün topluda olan 25 nömrəli situasiya məsələsinin həllinə baxacağıq. Bowling mərkəzinə radiusu 10 sm olan 16 ədəd qırmızı, 32 ədəd sarı, 40 ədəd ağ kürəciy aldılar. Kürəcikləri mərkəzə gətirmək üçün onları düzbucaqlı pallet peş şəklində olan eyni ölçülü qutulara qablaşdırdılar. Hər qutuya bərabər sayda yalnız eyni rəngli kürələr qoyuldu və bütün qutular tam doldu. İlkin sualımıza baxaq. Alınmış bütün kürələrin qablaşdırılması üçün ən azı neçə qutu lazımdır? Məsələni sistemləşdirək. Deməli, qırmızı, sarı və ağ kürəciklər var. Qırmızı kürələrin sayı 16 ədəd, sarı kürələrin sayı 32 ədəd və ağ kürələrin sayı da 40 ədəddir. Qutularda yerləşən kürəcəyin sayı elə olmalıdır ki, həmin ədəd həm 16-nın böləni, həm 32-nin böləni, həm də 40-ın böləni olsun. Başqa sözlə bizə əbop 16, 32, 40-a hesablamaq tələb olunur. Bu da 8-ə bərabərdir. İndi biraz da aydınlaşdırmağa çalışaq. Hər bir qutuda 8 ədəd kürə yerləşərsə, qırmızı kürələri 2 qutuya, sarı kürələri 4 qutuya və ağ kürələri də 5 qutuya yerləşdirmək olar. Yəqin ki, artıq sizə hər şey aydındır. Məsələnin şərtində deyilir ki, kürələri qarışdırmaq olmaz. Yəni qırmızı kürələrin yanına məsəl üçün sarı kürələr və ya ağ kürələr qoymaq olmaz. Hər növdə olan kürələri ayrı-ayrılıqda qablaşdırıblar. 16 dənə qırmızı, 32 dənə sarı və 40 dənə ağ kürəcək var. Biz elə bir ədəd tapmalıyıq ki, həmin ədəd 16-nın da, 32-nin də, 40-ın da böləni olsun və ən azı soruşduğuna görə biz ƏBOB 16 32 40 hesablayıb 8-i tapırıq. Və ümumilikdə neçə qutu lazım olduğunu tapmaq üçün gördüyünüz bu ədədləri toplamalıyıq. Yəni qırmızıları qablaşdırmaq üçün 2 qutu lazımdır, sarıları qablaşdırmaq üçün 4 qutu lazımdır, ağları qablaşdırmaq üçün 5 qutu lazımdır. Ümumilikdə 5 + 4 + 9 + 2 = 11 qutu bütün kürəcikləri qablaşdırmaq üçün kifayət edəcək. Belə 1 nömrəli sualımızın, məsələmizin həllini tapdıq. Keçirik ikinciyə. Kürəciklər qutulara 2 yanaşı zərgədə kip yerləşdirilib. 2 zərgədə. Qutunun hündürlüyü kürəcin diametrinə bərabər olarsa, bir qutunun həcmi neçə kub santimetrdir? Bunu daha yaxşı təsəvvür edə biləsiniz deyə mən təsvir üzərində izah etməyə çalışacağam. Deməli, qutunun hündürlüyü kürəcin diametrinə bərabərdir. Yuxarıda göstərilib ki, kürəciklərin radiusu 10 santimetrdir. Yəni diametr 20 olacaq. Başqa sözlə, düzbucaqlı palletpəd şəklindəki qutunun hündürlüyü 20 sm olacaq. Biz tapdıq ki, hər bir qutuya 8 kürəcək yerləşir və ikincidə yazılıb ki, bu kürəciklər 2 yanaşı cərgədə düzülüb. Əgər 2 yanaşı cərgədə düzülübsə, bu deməkdir ki, düzbucaqlı palletpətin ikinci digər bir ölçüsü diametrin kürənin diametrinin 2 mislinə, yəni 40 santimetrə bərabər olacaq. Düzbucaqlı palet petin uzununa doğru baxsaq, burada da 4 dənə kürəciy yerləşməli dir və hər kürəciyində diametri 20 santimetr olduğundan, düzbucaqlı palet petin üçüncü ölçüsü 80 santimetrə bərabər olacaq. Beləliklə, biz qutunun həcmini tapmalıyıq. Düzbucaqlı palet petin həcmi V = ABC düsturu ilə hesablanır. Yəni 40 vurulsun 20 vurulsun 80. Bərabərdir 4 vur 2 8, 8 vur 8 64. 3 dənə sıfırımız var. 6400 kub santimetr. Bu da ikinci məsələmizin həlli. İndi isə keçirik üçüncü məsələyə. İxtiyari seçilmiş bir qutuda kürələrin rənginin qırmızı olması hadisəsinin ehtimalını tapın. Deməli, biz yuxarıda hesabladıq ki, bütün qutuların sayı 11-ə bərabərdir. Qırmızı rəngli kürələrin yığıldığı qutuların sayı isə 2 ədəddir. Onda ehtimalın hesablanması qaydasına əsasən P A bərabərdir əlverişli hallar bölünsün bütün mümkün hallar. Bu da bərabərdir bütün qutuların sayı 11 və içində qırmızı kürə olan qutuların sayı 2. Beləliklə, 3-cü məsələmizdə cavabı 11/2 oldu. Bununla da 25 nömrəli situasiya məsələsini həll etmiş olduq. Növbəti video dərslərdə görüşərik. Sağ olun.